Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Ağır yaralanan və müalicə üçün Yaşad Fondu tərəfindən Türkiyəyə göndərilən iki qazimiz sağalaraq vətənə geri dönüb. Fonddan bildirilib ki, qazilərimiz Məmmədov Ədalət Ramazanoğlunun və Abdullayev Pərvin Dövlətoğlunun Türkiyədəki müraciə proseduru artıq uğurla yekunlaşıb. Onların qarşıdakı aylarda müalicəsi üçün nəzərdə tutulan dərman vasitələri də fond tərəfindən təmin edilib. Yaşad Fondu tərəfindən Türkiyədən ölkəmizə gətirilən, həmçinin yerli həkimlərin rəyi nəzərə alınaraq, hazırda daha 62 qazimizin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdirilir. Yaşad Fondu qazilərimizin müalicəsini tam yekunlaşana qədər nəzarətdə saxlayacaq deyə məlumatda qeyd olunub. Heykəl məhbusu kimi tanınan və İstanbulda meydi bazar günü aşkarlanmış Azərbaycanlı fəal Bayram Məmmədovun ölümü şübhəli ölüm deyil. Bunu İstanbul polisi deyib. Polis bildirib ki, Bayram Məmmədov moda adlanan ərazidə çəkələklərini dənizə salıb və onu götürmək üçün əyildikdə dənizə düşüb. Bir müddət çırpınıb, amma bədəni dərinlərə sürüklənib. İstanbul polisi bunun şahid ifadəsi olduğunu deyib. Hadisə mayın 2-si saat 15:00 radələrində İstanbulun Anadolu hissəsində sahildə baş verib. Polis bildirib ki, mayın 4-də Bayramın dostlarından biri İstanbul polisinə yaxınlaşaraq onun itkin düşdüyünü deyib. Məlumata görə, polis dənizdən tapdığı meydin fotosunu göstərib və Bayramın dostu onu tanıyıb. Bildirilir ki, Bayramın Türkiyədə qalmaq icazəsi olub və bu zaman götürülən barmaq izi ilə cəsədin barmaq izi qarşılaşdırılıb. Bayram Məmmədov olduğu təsdiqlənib. Polisin məlumatına görə, Türkiyədə ölüm halı olduqda qanunən istintaq başlayır. Prokuror istintaqı başladıb, amma polisin hesabatına görə Bayram Məmmədovun ölümü şübhəli ölüm deyil. Buna görə də prokuror da hesabatın yazandan sonra ehtimal ki, istintaq başa çatacaq deyə İstanbul polisindən bildirilib. Məmmədovun meyidi İstanbulun Haydarpaşa stansiyası ərazisindən çıxarılıb və nümunə xəstəxanasına aparılıb. Qeyd edək ki, 2016-cı ildə siyasi fəal Qiyas İbrahimovla birlikdə mərhum prezident Heydər Əliyevin heykəlinə Qul Bayramınız mübarək şuarı yazdıqdan sonra Bayram Məmmədov həbs edilib. Ona narkotik dövriyyəsi ilə bağlı maddə üzrə ittiham elan edilərək 10 il həbs cəzası verilib. Bayram Məmmədov rəsmi ittihamı rədd edib. Amerika Birləşmiş Ştatları 3 erməni həbçinin Azərbaycan tərəfindən geri qaytarılmasını alqışlayıb. Bu barədə Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinkenin Twitterdəki paylaşımında deyilir. Hər iki tərəfi bütün məhbusların, saxlanılmış şəxslərin, əsirlərin və ölənlərin cəsədlərinin mübadiləsi prosesini tam və operativ şəkildə başa çatdırmağa, eyni zamanda məhbuslarla insani rəftarın təmin edilməsinə dair öhdəliklərə əməl etməyə çağırırıq deyə dövlət katibinin açıqlamasında qeyd olunur. Qeyd edək ki, Azərbaycan prezidenti İlham Əliyevin nümayiş etdirdiyi humanizm və siyasətə uyğun olaraq 10 noyabr 2020-ci il tarixdə üçtərəfli bəyanatın imzalanmasından sonra Qarabağda tərk silah edilmiş 3 erməni hərbçisi sərbəst buraxılıb və Yerevana göndərilib. Qarabağda döyüşən Livanlı muzlu terrorçunun cinayət işi məhkəməyə göndərilib. Bu barədə Azərbaycan Respublikası Baş Prokurorluğu və Dövlət Təhlükəsizliyi Xidmətinin mətbuat xidmətləri birgə məlumat yayıb. Birgə məlumatda deyilir. Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Respublikası ərazilərinin işğaldan azad olunması və ərazi bütövlüyünün bərpası naminə 44 günlük vətən müharibəsi zamanı xalqımızın qüdrətinin və milli qürurumuzun tənəsinə çevrilən zəfər əldə olunub. Silahlı qüvvələrimizin qarşısında duruş gətirə bilməyəcəyini anlayan Ermənistan Respublikasının hərbi siyasi rəhbərliyi hər cür cinayətkar əməllər törətməklə yanaşı, beynəlxalq hüququn əsas norma və prinsiplərini kobud şəkildə pozaraq, muzlulardan silahlı qüvvələrin tərkibində istifadə etməklə ordumuza və dinc əhalimizə qarşı çoxsaylı təxribatlar yaradıb. Belə ki, Livan Respublikasının vətəndaşı Viken Abraham və qeyrilərinin maddi mükafat müqabilində muzlu
Muzlu kimi mütəşəkkil dəstə halında birləşib Ermənistan Silahlı Qüvvələri tərkibində Azərbaycan Respublikası vətəndaşlarına qarşı terrorçuluq fəaliyyətində iştirak etmələri faktları əsasında Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanan cinayət işi üzrə istintaq yekunlaşdırılıb. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən Azərbaycan ordusunun maddi-texniki təminatının yaxşılaşdırılması, işğaldan azad olunan ərazilərdə minalardan təmizləmə işlərinin sürətləndirilməsi və təhlükəsizlik tədbirlərinin gücləndirilməsi istiqamətində aparılan işlər davam etdirilir. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, həyata keçirilən fəaliyyətlər çərçivəsində Türkiyə Respublikasından alınan ən müasir mühəndis texnikası və avadanlıqlar növbəti hissəsi Azərbaycana gətirilib. Azərbaycan ordusunun işğaldan azad edilmiş ərazilərdə dislokasiya olunan mühəndis istehkam bölmələrinin sərəncamına veriləcək texnika və avadanlıqlardan yolların, yaşayış məntəqələrinin, əkin üçün yararlı sahələrin və digər yerlərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işlərində istifadə ediləcək. Asfalt tərəfindən istehsal edilən, uzaqdan idarə olunan mina təmizləmə maşını MEMAT-ın Azərbaycana ixrac edilmiş. Məsih davam edir. 5 maşından ibarət ikinci partiyanın da çatdırılması başa çatıb. Beləliklə, bugünə qədər ümumilikdə 7 MEMAT mina təmizləmə maşını qardaşlarımıza təslim edilib. Xeyirli olsun deyə məlumatda qeyd olunub. Azərbaycanlı həmkarımla bir sıra vacib mövzuları müzakirə etmə imkanım oldu. Bunu Azərbaycanda səfərdə olan Gürcüstanın Xarici İşlər Naziri David Zalkalyani Twitter hesabında bildirib. Azərbaycanlı həmkarımla vacib görüş keçirmək və regional təhlükəsizlik, Gürcüstan-Azərbaycan strateji tərəfdaşlığı və gələcək əməkdaşlıq perspektivləri kimi bir sıra vacib mövzuları müzakirə etmək fürsətim oldu deyə Zalkalyani bildirib. Qeyd edək ki, bugün Bakıda Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və onun Gürcüstanlı həmkarı David Zalkalyani arasında təkbətək görüş keçirilib. Şuşada yerləşən Qazancı kilsəsində hazırda təmir işləri aparılır. Bunu açıqlamasında Mədəniyyət Nazirinin birinci müavini Vaqif Əliyev deyib. O bildirib ki, kilsə təmir edilərək əvvəlki tarixi görkəminə qaytarılacaq. Ermənilər nə deyirlər özləri bilər, başqa cür də ola bilməz. Tarixi abidələr həmişə öz tarixi görkəmlərini qoruyub saxlamalıdır deyə Vaqif Əliyev qeyd edib. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, mayın 6-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli az yağış yağacağı gözlənilir. Arabir güclənən şimal-qərb küləyi əsəcək, səhər cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 10-12, gündüz 16-19 dərəcə, Bakıda gecə 10-12, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civəstunu, nisbi rütubət gecə 70-80, gündüz isə 50-55% təşkil edəcək. Mayın 6-sında Azərbaycanın bəzi rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi. Yüksək dağlıq ərazilərə isə qar yağacağı gözlənilir. Gündüz əksər rayonlarda hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 9-13, gündüz 17-22 dərəcə isti, dağlarda isə 1-6, gündüz isə 10-15 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.